Hər birinizi bir daha xoş gördük yine. Hörmətli YouTube kanalımızın izleyiciləri, əziz qadınlar, maraqlı suallarınızı bizə göndərirsiniz. Biz də həmin suallar ətrafında maraqlı mövzular hazırlayırıq, videolar hazırlayırıq, sizə təqdim edirik. Yazın sualları, bilirəm, narazı xanımlarımız var ki, niyə suallarımız direkt cavablandırılmır birbaşa? Əslində cavablandırılır və siz videolara diqqətlə qulaq assanız, suallarınızın cavabını onun içində mütləq tapacaqsınız. Və bugünkü mövzumuz bir xanımın verdiyi sual əsasındadır ki, yersiz, yəni əlavə süni mayalanma nəyə gətirib çıxara bilər? Yəni lazımsız süni mayalanma belə bir sual vermək istəyib. Yəni sualın təxminən nədən qaynaqlandığını mən bilirəm. Ümumiyyətlə ölkəmizdə yersiz, lazımsız süni mayalanmalar niyə edilir? Birinci buna toxunaq. Bunun iki böyük səbəbi var. Birincisi, biz həkimlər özümüzük. Yəni, xəstəni doğru əsaslandırmamaq, düzgün yönəltməmək, yəni lazımsız yerə süni mayalanmaya yönəltmək. Bu, bir çox həkimlərin etdiyi səhvdir. Bilərəkdən və yaxud da bilməyərəkdən edə bilərlər bunu. Yəni, səbəb həkimlərdir. Bir xəstəni yəni, süni mayalanmaya göndərməmişdən qabaq, bu qərarı verməmişdən qabaq yaxşı-yaxşı düşünmək lazımdır ki, doğrudan mı burada buna ehtiyac var, yoxsa müalicə ilə bu xəstənin hamilə qalma şansı var və s. Bu artıq həkimin üzərində qalan bir məsuliyyətdir, həkimin üzərinə düşən bir yəni, borcdur. İkinci böyük bir səbəbi isə siz xəstələr özünüz təşkil edirsiniz. Niyə? Hardansa kimdənsə, rəfiqənizdən, yaxın adamınızdan eşidirsiniz ki, məsələn, mən nə qədər müalicə etdim, mənə faydası olmadı, birbaşa sən də süni mayalanmaya get. Ən səhv nöqtələrdən biridir bu. Bəli, rəfiqənizdə ola bilər ki, müalicələr effekt verməyib, süni mayalanma gərəkib, amma bu o demək deyil ki, rəfiqənizdə olan hal, yaxın tanışınızda olan hal mütləq sizə də aiddir. İkinci bir səbəb isə ailə baskılarıdır. Ailədə o qədər təzyiq edilir ki, niyə hamilə qalmırsan? 2-3 ay müalicəyə gedirlər, artıq süni mayalanma istəyirlər ki, mən artıq bezmişəm, yorulmuşam, o qədər deyirlər mənə ki, niyə alınmadı, niyə yoxdur uşaq və s. Süni mayalanma edin və hamiləlik alınsın. Və elə düşünürlər ki, süni mayalanma etdiksə, artıq burada çox böyük bir şans var. Yəni, bəziləri fikirləşir, 100% hamilə qalacaqlar, bəziləri fikirləşir ki, yəni, çox-çox yüksəkdir hamilə qalma şanslar. Amma təəssüf ki, mən çəkdiyim bir çox videolarda da bunu qeyd etmişəm ki, süni mayalanmada hamilə qalma şansınız 50%-dən çox deyil hələ ki. Bütün dünyada statistik olaraq göstərici budur. Yəni, 100 xəstəyə süni mayalanma edilərsə, ən yaxşı halda onun 50-si hamilə qalar. Yəni, bu sizin 100-100 hamilə qalma üsulunuz olmalı deyil. Belə düşünməli deyilsiniz. Və üstəlik, bunun bir psixoloji tərəfi var. Hamilə qala bilməyən bir qadın müalicə edir, qala bilmir, amma hələ süni mayalanma etməyibsə, beyninin bir küncündə süni mayalanmanı sanki bir son çarə kimi saxlayır, son ümid kimi saxlayır. Amma süni mayalanma edib hamilə qala bilməyən bir qadın, yəni alınmadı süni mayalanmadan da hamiləliyi, o artıq sanki son ümidini də itirmiş olur. Yəni, düşünür ki, mən bir də hamilə qala bilməyəcəm. Hansı ki, lazımsız yerə süni mayalanmaya getdiyinə görə, həm depressiv bir vəziyyətə düşür, üstəlik maddi məsələlər var burada və ən əsası adi müalicə üsulları ilə, bəlkə də sadə bir stimulyasiya ilə hamilə qala bilərdi, səbirli olsaydı və yaxud da səbirlə gözləsəydi, biraz zamana buraxsaydı hamilə qala bilərdi, getdi süni mayalanmaya, ruhdan düşdü, depressiyaya düşdü, maddi baxımdan da ziyan gördü, hamiləlik alınmadı. Sonra onlar heç adi müalicəyə də gəlmək istəmirlər ki, mən ümumiyyətlə daha heç nə istəmirəm, elə nə olursa olsun. Bax, bütün bunların yaşanmaması üçün süni mayalanmaya getməmişdən öncə, bu qərarı verməmişdən öncə əlbəttə ki, yaxşı düşünmək lazımdır. Mən süni mayalanma əleyhinə danışmıram, elə vəziyyətlər var ki, orada bəli, birbaşa süni mayalanma edilməlidir. Yəni, heç gözləmək lazım deyil, müxtəlif göstərişlər var, yəni uzatmaq da lazım deyil vaxtı, amma elə hallarda var ki, həqiqətən də orada süni mayalanma edilməsi tamamilə yersizdir. Və bu daha çox xəstələrdə bir psixoloji travmaya, bir depressiyaya gətirib çıxarır yanlış, yersiz süni mayalanmaların edilməsi. Hər birinizə sağlam hamiləlik arzu edirəm. Arzu edirəm ki, hamiləlik alınması üçün müalicəyə, süni mayalanmaya, həkimə heç nəyə ehtiyacınız qalmasın. Bir çox hallarda zaman elə hamiləliyin alınması üçün bir dərmandır, bir şərtdir.
Bu zamanı gözləyin. Yaşı 35-dən aşağı olan xanımlar bir ilə qədər gözləyin hamiləlik alınmırsa. Mənim yanıma pasiyentlər gəlib ki, bir il ərzində artıq bir neçə müalicəyə gedib qərar veriblər ki, süni mayalama etsinlər, hamiləlik alınmır deyə. Qətiyyən bunu etməyin. Ailələrə də qaynana, baldızlar və s. də tövsiyəm odur. Hətta xahişim odur ki, bu ailə quran gənc cütlükləri biraz rahat buraxsınlar, biraz onlara vaxt versinlər, bu qədər baskı və təzyiq etməsinlər. Ki, niyə olmur uşaq, həkimə gedək, o müayinə, bu müayinə. Bir il müddət bu sərbəst verilir. Yəni, bu elmdə də bir ildən sonra artıq hamiləlik baş tutmursa, həkimə başvurun deyilir. Bir il ərzində heç bir müalicə tələb etmir qadın orqanizmə, əgər hamiləlik alınmırsa. Söhbət 35 yaşa qədər olan qadınlardan gedir. 35 yaşdan yuxarı daha tez çağırırıq müayinəyə ki, onun rezervi aşağıdır və s. Amma 35 yaşa qədərkilər tələsməsinlər və yersiz qərarlar da verməsinlər. Bugünkü videomuz, söhbətimiz bu qədər. Ümid edirəm, yenə də sualınızın cavabını ala bildiniz kifayət qədər. Yenə sizin suallarınızı gözləyirik, cavablandıracaq. Sadəcə səbirli olub, kanala abunə olub izləmək lazımdır. Diqqətlə izləmək lazımdır videoları ki, cavabları onun içərisində tapa biləsiniz. Sağ olun.